Dekabrın 8-ci Heydər Əliyev Fondunun vitse-prezidenti İdeya İctimai Birliyinin təsisi və rəhbəri Leyla Əliyevan təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyat sakinlərinin istifadəsinə verilib. Yenilənmiş həyat Bakının Yasamal rayonu Yeni Yasamal Yaşayış Massivi 2 ünvanında təxminən 2000 sakinin yaşadığı binaları əhatə edir. Abadlaşdırılan növbəti həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti nəzərə alınıb. Bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şəraitin yaradılması, gənclərin asudə vaxtlarını səmərəli keçirmələri və onların sistematik idmanla məşğul olma refleksinin yaradılması məqsədilə müxtəlif idman qurğuları, futbol və şahmat meydançaları, uşaqlar üçün oyun meydançası salınıb, bulaq çəkilib. Lakin həyət bir neçə gün sonra sakinlərin üzünə demək olar ki, qapadılıb, çəkilən bulaqdan suyun verilməsi dayandırılıb, futbol meydançası qıfıllanıb. Həyətdə yaradılmış şahmat meydançasının daşları isə girov götürülüb. Gördüyünüz bu görüntülər isə sözü gedən ünvanın yaxınlığındakı ərazidəndir.